Lövhe açılır uşaklar. Herkes görür lövhəni. Ben Ben. tamam. Ha, lap yaxşı. Demək uşaqlar, mətnlərlə bağlı burada bizdə keçənlərdən olan uşaqlarımız var ki, 10-cu sinifdə biz onlara danışmışıq. Ancaq yeni 9-dan gələn 10-cu siniflərimiz, ümumiyyətlə yeni qoşulanlarımız olduğu üçün mən təzədən sıfırdan hər şeyi danışacağım. Bildiyiniz təkrar olsun, bilmədiklərinizi də qeyd edərsiniz. Deməli, birinci biz başlayırıq mətnlə. Ümumiyyətlə 11-ci sinifin mətnin standartı var. Bu 320 sözdən ibarət olmalıdır. Bəzən mətnin dili qəliz olur, uşaqlara elə təsir bağışlayır ki, böyükdür, bəzən dili asan olur, kiçikdir. Yox, onun standartı var. Söz olaraq, yəni mətn tərtibçisinə qoyulan bir tələb var. Baxır indi orada onun söz ağırlığı nə qədər ağırdır və yaxud da rahat anlaşılır ifadələrdir. Mətnlərimizin biri daha çox bizə nəyinsə haqqında məlumatdır. Biri də hikayə formasında mətnlərdir. İndi birazdan onları elmi tərəfdən adlandıracağım. Mətnin sual tiplərindən danışanda, sual tipləri belədir ki, həmişə gördüyümüz, əsasən gördüyümüz sual tipləri var. Bir də hər mətndə də yeni bir sual tipi görə bilərik. Ola bilər bütün il boyunca davamlı eyni şeylərdən danışıq, amma imtahanda yeni bir sual tipi görək. Elə də ola bilər. Hər halda vərdişiniz yarananda onun öhdəsindən gələ bilərsiniz. Mətnin hissələrindən başlayaq o zaman. Mətn hissə olaraq 3 hissədən ibarətdir. Bu 9-da da belə idi, 11-də də belə idi. Giriş əsas nəticə hissəsi. Mətnin hissələrini müəyyən etmək üçün girişdə həmişə bir şey deyirəm. Adətən birinci abzas olur giriş, axırıncı abzas olur nəticə. Amma bir şeyi unutmayın uşaqlar. Girişi abzaslar müəyyən eləmir, hadisələr müəyyən eləyir. Nəyisə haqqında ilkin olaraq bizə məlumat verirsə, nəyisə bizə tanıdırsa, bu olur giriş hissə. Və nəyisə haqqında əsas konflikti danışır, hadisə gedişatını danışır mı? Bax, bu olur əsas hissə. Bir də var danışanların yekunu, bu da olur nəticə hissə. Elə ola bilər ki, 5 abzas, 3 abzas giriş olsun, 2 abzas, 3 abzas nəticə olsun. Belə də ola bilər. Adətən bir abzas şəklində getsə belə, amma belə də ola bilər. Məsələn, səhv eləmirəmsə 2019-cu ilin modelində belə bir mətn vardı, bədii mətn. Onun hardasa 4-5 abzası giriş idi. Hadisə başlanmırdı. Hələ məlumat verici idi. Yəni hissələr deyəndə orada artıq siz özünüz onu müəyyən etməlisiniz ki, hə, bax burada ilkin məlumatdır, burada əsas hadisələrdir və biz bunu işlədikcə vərdiş yaranacaq. Hissəylə bağlı iki cür sual görə bilərsiniz. Bir məzmun sualını görə bilərsiniz. Bir də struktur sualını görə bilərsiniz. Struktur. Məsəl üçün bu struktur sözü keçən ilin imtahanında ilk dəfə istifadə olunanda uşaqların çoxu nə demək olduğunu heç anlamamışdı və çox səhv etmişdilər. Keçənki buraxılış çox çətin olmuşdu. Bu il vəziyyət yaxşı idi. Niyə bu il yaxşı oldu? Çünki toplu yenilənəndə topludakı mətnlər demək olar ki, imtahandakı mətn tipi idi eyni ilə. Rahat işləyən uşaqlar rahat da bal götürdülər. Uşaqlar məzmun deyəndə mətnin içində söhbət nədən gedir? Oradan ona nəzərən gedəcəksiniz. Amma struktur deyəndə isə hissələrlə bağlıdır bu. Yəni quruluşla bağlıdır. Bax burada yazıram quruluş nə deməkdir bu? Məsələn deyir ki, giriş hissənin sonuncu cümləsi əslində əsas hissənin son cümləsidir. Belə bir fikir deyir. Hə, ola bilər deyir ki, məsəl üçün əsas hissədə verilmiş sonuncu cümlə həm də digər hissələrin ilk cümləsi şəklində özünü göstərə bilər. Yəni bu tipli suallar strukturla bağlıdır. O da artıq mətnə uyğun özünüz baxmaqla müəyyən edəcəyiniz bir məsələdir. Əsas odur ki, bilin ki, bu quruluşla bağlı gedir. Sonra hissələrdən sonra mətndə bizim görəcəyimiz sual tipi səbəb nəticədir. Səbəb nəticə elə bir sual tipidir ki, burada bir məsələ var. Biri var yaxın nəticəsi, biri var uzaq nəticəsi. Həmişə buna köklənirik. Hər mətnin, hər hadisənin özünün bir səbəbi və nəticəsi olur. Əsas siz köklənin. Yaxın nəticəni mi istəyir, yekun nəticəni mi istəyir? Məsələn, nə deməkdir? Tamam ki, mən bugünkü dərsi danışıram. Bunun yaxın nəticəsi budur ki, mən bir 15-20 dəqiqədən sonra danışdıqlarımı sizdən soruşa bilərəm. Nəticədə sən mənə cavab verəcəksən ya da cavab verə bilməyəcəksən. Bu yaxın nəticədir. Yekun nəticə budur ki, biz bugün danışırıq, siz dinləyirsiniz, öyrənirsiniz. Yekunda, sabah imtahanda da bunları görəndə yaxşı yazıb bal götürürsünüz. Bu bunun yekununa gedir. İzah edə bilirəm nə deyirəm? Yəni biri var yaxın, biri var uzaq nəticə. Səbəb nəticə suallarında həmişə buna diqqət etməlisiniz.
Qalan da ki, hər işin öz səbəbi və nəticəsi olur, o artıq mətnə görə dəyişir. Sonra növbəti sual tipi nə deyə bilərik? Məsələn, atalar sözü verilir və yaxud da aforizm verilir və yaxud da bir sitat verilir. Fidan, nə fərq var bunların bir-birindən? Atalar sözünün müəllifi olur, ama aforizmlər müəllif olur. Statın da müəllifi olur. Atalar sözünün müəllifi bəlli deyil, şifahi xalq ədəbiyyatıdır. Yəni burada çox uzaqlardan, qədimlərdən olan bir nümunə hesab olunur. Aforizm ama müəllif hardasa bəllidir, stat daha yaxın müəllifdir. Nəticədə hər üçün birləşdirir hansı bir hikmətamiz ifadə. Uşaqlar, bunlar verilir bizə. Deyir ki, mətnə uyğun olanı seç və yaxud mətnlə əlaqələndir. Əsasən modellərdə və bu lotikalarda və toplu da kifayət edir, belə bir nümunələr var idi. Belə bir başlıqlar qoyur. Üç dənə aforizm və atalar sözü qeyd edilir bizim üçün. Deyir, mətndə verilmiş fikrə, nə bilim, falan abzasa uyğun olanı seç və yaxud da uyğunlaşdır. Sən burada birini də seçə bilərsən, sən burada hətta üçünü də, dörd veribsə dördünü də seçə bilərsən. Yəni bunun xüsusi bir standartı yoxdur. Özün müəyyən etməlisən. Və ən əsası əsaslandır. Bax, ən böyük problemi uşaqlar burada yaşayır. Deyir ki, uyğun olan fikri seç, əsaslandır. Bax uşaqlar, bizim tam bal götürəcəyimiz yer budur, əsaslandırma. Əsaslandırmanı bacaran abituriyent problem yoxdur. Nə cür sual gəlsə ötəsindən gələ bilir. Əslində siz onu uyğun olana bəzən uşaq düz seçir, amma əsaslandıra bilmir. Məsələ orada nə olur? Sən onu nəyəsə görə seçmisən də, əslində beynində düşünmüsən nəyəsə görə seçmisən. Və qalır onu sözə çevirib əsaslandırmağın. Bir də mən mətn işləyəndə heç kəsdən istəmirəm ki, eşidim ki, müəllim yaza bilmədim. Bu söz olmasın. Mütləq ki, bir fikir olmasın. Ağlı başına adamlarsız mətnində oxuyursan, səhv ya düz nəsə bir fikir yazmağa cəhd eləməlisən. Qorxmayın səhv yazmaqdan, qorxmayın səhv fikir deməkdən. Səhv olacaq düzəldəcək, səhv olacaq danışıb doğru qapıya gedib çıxacaq da əvvəl-axır. Ona görə də açıq suallarda müəllim yaza bilmədim eləməyin. Mütləq ki, bir fikir formalaşdırın, mütləq ki, nəsə yazmağa cəhd edin. Yəni, o məqamda özünüzlə mübarizə aparın ki, mən nəsə yazmalıyam. Hele, beyin açılır və bir də görürsünüz ki, əslində yaza bilmədikləriniz nə qədər bir şey yazmışsınız. Bu belə uşaqlar, bu sual tipində belə. Sonra keçək başqa nəyə? Sual tiplərindən, bu 9 sinifdə də olan bir nümunə idi. Məsələn, sözün mətindəki mənası. Sözün mənası, əgər söz həqiqidirsə, nə deyirdik buna? Söz həqiqi mənada işlənibsə, deyirik ki, söz informativ funksiya daşıyır. İnformativ məna. Əgər söz məcazi mənada işlənibsə, buna deyirdik poetik məna. Poetik, yəni söz poetik funksiya daşıyır, söz poetik funksiyada işlənib. Belə ifadələr deyə bilərsiniz. Bir də var terminlərin işlənməyi, ona da deyilir terminoloji. Terminoloji istiqamət olaraq ardarda yazmadım, amma yəni həqiqi mənada işlənirsə informativ, məcazi mənada işlənirsə poetik, termin kimi işlənirsə terminoloji funksiyada işlənib sözü deyirsiniz. Saat 2-də dərsimiz var, uşaqlara xəbər ver. Məsələn, burada xəbər hansı mənadadır? Yəni məlumat xarakterli işlənir. Bir deyirəm, xəbər cümlənin baş üzvüdür. Əgər xəbər Termin. cümlənin baş üzvü deyirsə elmi, elmidə işlənibsə termin. O zaman terminoloji funksiya daşıyır. Yani bu ilk baxışda çox rahatdır, amma problem orada yaranır ki, sözün mətndəki funksiyasını müəyyən elə və onun digər funksiyada işlət sual belə qoyulur. O digər funksiyada deyəndə ola bilsin onun həqiqidirsə məcazisini istəyir. Ola bilər deyir sözün qarşılığını işlət. Ola bilər deyir sözün fərqli mənada işlət. Yəni bu kontekstdən yola çıxaraq bu sual standartında da biz görə bilərik amonimini, sinonimini, antonimini və həqiqi məcazi mənasını. Burada da leksika ilə bağlı sualın standartı var ki, oradan bu tip bir sual meydana gətirə bilirlər. Yəni biz də sual tipini görürük. Sonra başqa nə sual tipləri var? Biraz da qəlizləşdirək artıq. Getdi xülasə. Xülasə uşaqlar mətnin qısa məzmun deməkdir. Qısa məzmunu biz nə demişdik o vaxt? Geçən ki uşaqlardan yadda qalan var. Qısa məzmun minimum nə olmalı idi? Beş tane
Minimum 4 cümlə olmalıdır. Maksimum uşaqlar 10 cümlə ola bilər. Əgər mətnə sənə ümumiyyətlə xülasə yaz deyirsə, sən gedib 3 cümlə xülasə yazsan səhv götürəcəklər. 2 də yazsan səhv götürəcəklər. Çünki xülasənin tələbi minimum 4 cümlədir. Yox, əgər vurğuluyursa ki, mətnin falan abzasından və yaxud ümumiyyətlə mətni bütünlüklə iki xülasə, iki cümlədən ibarət xülasə şəklində yaz. Onda ki yazmalısınız. Yəni sənə tələb iki qoyubsa ki yazmalısın. Sənə tələb qoymayıbsa onda minimum 4 yazmalısın. Çox vaxt tələb qoyurlar. Niyə? Çünki 4 cümlə minimumda ama uşaq var ki xülasəni gedib 10 cümlə yazır. Bunu da yoxlamaq üçün markerə vaxt çox lazımdır. Da vaxt ikisidir. Əlverişli olmur. Ona görə deyirlər ki, filan abzasının və yaxud da mətnin filan hissəsinin və yaxud da ümumiyyətlə mətnin xülasəsini, yəni qısa məzmununu, yəni orada söhbət nədən gedir, bir cümlə ilə yaz, nəmi iki cümlə ilə yaz, belə deyə bilərsiniz. Burada da belə bir problem çıxa bilir. Bir cümlə ilə yaz deyəndə uşaq deyir ki, müəllim, mən bir cümləyə fikrimi sıxışdıra bilmirəm. Cümlə iki cümlə alındı. Fikrim iki cümlə alındı. Neynir deyir orada? Ev yox olsun, iki, üç, arada virgül qoyun, mürəkkəb cümləyə çevirin. Nəticədə yenə göründü bir cümlədir. Belə də vəziyyətdən çıxmaq olar. Xülasə. Deməli, sonra keçək nəyə uşaqlar? Silogizm. Silogizm. Silogizm məncə bütün fənlərdə siz görürsünüz ya da görə bilərsiniz. Digər fənlərdə, ən az ədəbiyyatda da var. Silogizm əsasında dayanır hökmlər və nəticə. Deməli, birinci hökm olur. İkinci hökm olur. Hökm yəni fikir deməkdir. Bu birinci, ikinci hökm yəni fikir verilir mi? Sonra oradan bir nəticə çıxır. Və burada bir riyazi eyni hədlərin islah edilməsi qaydası sanki tətbiq olunur. Qrammatikadan belə bir silogizm deyim sizə. İsim, əşyanın adını, isim əşyanın adını bildirir. Bu birinci hökmdür. İkinci de deyim ki, kitap sözü isimdir. Eyni olan sözleri çıxıb yerdə qalan sözlərdən fikir formalaşdırmalıyam. Hə, Nihat? Onda nəticəm nə olmalıdır səncə? Mənim onda burada isim sözdən çıxsa, onda kitab sözü əşyanın adını bildirir. Aysu, kitap sözü əşyanın adını Adını bildirir. bildirir. Mən lövhəyə baxıb yazdığım üçün əlini görmürəm, xəttim eybəcər görünür. Ümid edirəm, anlaşılır. Belə uşaqlar, bu faktlı, bu sözlü silogizmdir. Bir də ola bilər faktlı silogizm. Faktlı silogizm rəqəmlərlə gedir. Məsəl üçün, Leyla birinci sinifə neçənci ildə gedib? 2000 Yaddan çıxdı. 74'te yaşamışam yani. Yoksa olmuştum 14'te gidersen. 11'ler 14. yılda gidiyorlar. Nermin'le birinci sınıfı neçinci yılda geçmişsin? sıfır. 13'te. Ha, olsun yapsın. Nermin'le kim 13'te tutan ki 11. birinci sınıfa başlayıp binde kim 24. yılda. Birinci hüküm budur. Nermin'le birinci sınıfa 2013. yılda başlayıp. Dünen uşaqlar ahı dediler 2014'te başlamışım. Neyse. Əsas burada rəqəmi qoyduq kənara. Deməli, birinci hökm, sən 2013-cü ildə birinci sinifə başlamısan. 2020, hazırda 2024-cü ildir. Nəticə, sən 11-ci sinif şagirdisən. Bu faktlı olur, rəqəmlərlə olur. Mətndə daha çox publisistik mətnlərdə faktlı silogizm görə bilərsiniz. Hansısa tarixlə bağlı, hansısa hadisənin ötən ili ilə bağlı, kəşfdən nə qədər müddət keçib, məsələn, onunla bağlı görə bilərsiniz. Yəni, qısa olaraq nə oldu silogizm? İki hökm və nəticə. Hökmlərdə bunu unutma uşaqlar, kənardan silogizmə söz gətirməyin. Verilmiş hökmlərdə eyni olan sözlər, bir-birinə yaxın olan fikirləri çıxırıq, yerdə qalandan bir fikir formalaşdırırıq. Bunu unuturuq. Belə, silogizm belə. Sonra keçək nəyə? Keçək tezisə. Tezis. Hansı ki bizim 90% imtahanlarda gördüyümüz bir sual tipidir və uşaqların ən çox səhv etdiyi sual tipidir, ən çox da qorxduğu sual tipidir. Uşaqlar tez istəyəndə burada iki cür sual soruşub tələb qoya bilər sizə, amma tezin əsasını təşkil edir müddəa, müddəa, yəni iddia.
İddia nə deməkdir? Mənim iddiam budur. Yəni mənim fikrim budur. Mənim əsas fikrim budur. İkinci isə ola bilər orada fakt. Fakt yəni orada nə baş verdi budur. Müddəə və faktı tapırıq. Belə bir imtahanda bizə sual təqdim olunur tutan ki, bu özdə imtahanda həmişə din birini verir, digərini soruşur. Amma qeyri-nəşriyyatlarda, kurslarda və ya sınaqlara gedəcəksinizsə, ola bilər ikisini də sizdən soruşsun. Dim həmişə, yəni bugünə qədər elə görmüşük, böyük ehtimalda yenə elə görərik. Birini verir, digərini soruşur. Amma necə verir? Bax, belə bir sxem verir. Məsələn, burada müddəanı verib, faktı soruşur. Burada faktı verib, müddəanı soruşur. Yəni, nəticədə sən həm müddə, həm fakt yazmış olursan. Tutan ki, uşaqlar, mən bugünkü dərsin tezisini sizə deyim. Bax, bugünkü dərsimizin tezisi nədir? Bugün biz sizinlə əsas danışırıq mətn sual tipləri və üslubiyyat. Bundan danışacağım. Ona görə də tezis olaraq başlıq kimi düşünün. Əsas fikrim, məqsədim bugün nədir mənim? Əsas iddiam nədir mənim? Sizə bugün mətn sual tiplərini və üslubları aşılaya bilim, öyrədə bilim, izah edə bilim. Fakt nədir? Fakt, müəllim lövhədə sual tiplərini yazdı və yaxud da müəllim üslubların qeydini, izahını qeyd etdi. Bu formada ola bilər. Ki bu faktdır. Yəni biz dərsin gedişatında nə etmişiksə, nə danışmışıqsa faktdır. Bu sxem olaraq verəndədir. Bir də ola bilər ki, ümumiyyətlə tezis yaz desin. Ümumiyyətlə tezis yaz deyəndə daha biz müddəa faktı ayırmırıq. Bütünlüklə cümlə halına gətiririk. Məsəl üçün, bütünlüklə cümlə halında olsa mən deyirəm ki, müəllim üslubların xüsusiyyətlərini lövhədə qeyd edərək uşaqlara aşıladı. Uşaqlara öyrətdi. Uşaqlara qeyd etdirdi. Bu format. Yəni nəticədə bugün üsluplar bizim iddiamız, müddəamız oldu. Lövhədə yazmağın isə bunun faktı oldu. Sadəcə belədir ki, bu hər mətnə görə dəyişir. İddia, müddəa, fakt. Əsas olan budur. Əsas olan tezisdə, müddəa hissəsində budur ki, siz orada söhbət nədən gedib müəyyən edəsiniz. Müəllif sənə nəyi çatdırmaq istəyir? Ana fikir nədir? Onu tapa bilərsiniz. Uşaqlar, bax, xülasədir. Tezisdir. İndi yazacağım. Plandır. Bunlar bir-birinə çox yaxın sual tipləridir. Çox yaxın. İncə bir fərqlər var sadəcə aralarda. Xülasəni elə yazırıq ki, söhbət nədən gedir? Danışaq. Müddəanı elə yazırıq ki, tərtibçi, plan, yəni mətni bizə tərtib eləyən şəxs, mətni bizə yazan şəxs nə demək istəyir? Nəyi çatdırmaq istəyir? Əslində onun demək istədiyi nədir? Məsələn, bugünkü dərsin sonunda mənim sizə demək istədiyim əsas nə olacaq? Üslubiyyat və sual tipləri. Bax belə. Plan nədir? Plan mətnin hissələrinə müvafiq də ola bilər, abzaslarına müvafiq də ola bilər. Hətta irəli gedib bədii mətnlərdə hansısa obrazın fəaliyyəti ilə də bağlı ola bilər və yaxud da dilin OTK bir dənə, OTK'da bir dənə mətn var idi, gen mətnləri. Orada məsələn plan var idi ki, genin inkişaf mərhələlərini yaz. Heç hissəyə dayanmırdı. Hadi, mətnin içindən gen inkişafı ilə bağlı cəmiyyətdə bir məlumat xarakterli publisistik mətn idi. Bizdən tələb edirdi ki, onun plan ardıcıllığını yaz. Yəni orada dəyişir. Hissə ola bilər, giriş əsas nəticə, abzas ola bilər, hadisə gedişatı ola bilər. İndi o başlıqda özünüz oxuyanda ona uyğun gedirsiniz. Amma planda əsas fikir nədir? Planda həmişə deyirəm, hadisə gedişatını plana daxil etmə. Planı başlıq kimi yaz. Nə deməkdir bu? Məsələn, bugün dərs bitəndən sonra və ya bugünkü dərsin planı, tutalım ki, mən dərsə başlayanda özümdə plan tutmuşam ki, mən bugün uşaqlara nə danışım? Mətn sual tipləri birinci planımdır. Üslubiyyat haqqında məlumat ikinci planımdır. Amma mən dərsin gedişatında müəyyən edirəm ki, hansı nümunələri çəkim, kimdənsə fikrimi yenidən soruşum, danışdıqlarımı məsəl üçün Günel'dən soruşum, Nərmilədən soruşum. Yəni bu artıq dərsin gedişatında alınan bir vəziyyətdir. Uşaqlar, plan deyəndə başlıq götürürsünüz. Hadisənin gedişatını ora daxil etmirsiniz. Bu cümləmi unutmayın. Planda plankəs gəldi, belə dedi, belə getdi.
bu hadisə gedişatıdır. Bunu heç vaxt daxil etməyin. Başlıq, həmişə başlıq kimi qoyun, ad kimi qoyun. Yəni plan o zaman doğru hesab olunacaq. Qaldı ki, yazı forması söz birləşməsi formasında da ola bilər, cümlə formasında da ola bilər, hətta tək söz kimi də ola bilər. Onun fərqi yoxdur. Yenə də mətnə görə dəyişəcək. Yenə də dəyişəcək. Mətnlər belədir ki, 100%-li hər şeyi öyrəndin, olmur da dəyişə bilir. Amma sual tipləri, yazı qaydaları, bizim yanaşmağımız dəyişə bilər. Bəli. Bura qədər danışdıqlarımdan kimə nə aydın deyil, kimin nə sözü, nə sualı varsa buyursun. Burada söz yazmışam qarşılığı ilə bağlı, leksika ilə bağlı danışdım uşaqlar. İndi keçənki uşaqlarımız bilir, 9-lar da bilir. 11 üçün də intizamdan yenə şey keçərlidir. Sizə lüğət göndərəcəm sizə 5-11. Hər dərs 2 səhifə öyrənəcəksiniz. Sizinlə biz onu mütləq şəkildə lüğət öyrənirik. Nə qədər söz bazamız Azərbaycan dilində çox olsa, sabah mətndə soruşulan sözün qarşılığını rahatlıqla yaza biləcəksiniz. Bu sizi düşünürəm çox yormayacaq. Hər dəfə 2 səhifə. Yəni ana dilində sözlərdir. Sadəcə sözlərin o 2 səhifənin də bir səhifəsini çox vaxt bilmiş olacaqsınız. Yeni bir səhifə söz öyrənəcəksiniz nəticədə. Belə, məncə mən əsas sual tiplərini yazdım. Nəsə yadımdan çıxmadı. Qalan mətnlərin gedişatında olur. Hər mətnin özünə xas. Bir də nədir? Üslubu danışandan sonra deyəcəm ki, üslubla da bağlı, bir də norma ilə bağlı suallar olur. O da o mövzunun içindən gedəcəm. Belə, indi başlayayım danışaq, üslubiyyatdan uşaqlar. Nübar xanım, üzr istəyirəm. Nübar xanım, indi sizin danışdıqlarınızı biz kitabda elə bir dediyiniz kitab dediniz bizə. Həmin o kitabda bunlar hamısı var öyrənməyə. Məsələn, indi danışdınız, biraz yəni necə deyim, hamısı birdən-birə yadda qalmır da. Olar ki, o kitabda var, biz onu hardansa sonra yəni Məncə öyrənirik. Olar. Hədəfin dərsliyi, yeni dərsliyin alan var aranızda uşaqlar. Bəli, bəli, bu kitab bəli. Bəli, orada mətnlərlə bağlı düzü mən son nəşrə baxmamışam. Məndə köhnə nəşrdir. Bilmirəm, orada verib yoxsa yox. Mən yenə sizə qrupa ataram. Bunları mən konspekt olaraq da sizə göndərərəm. Bunları mən indi video yazılır, video kimi də təkrar göndərəcəm. Əlavə olaraq sırf sual tiplərinə bağlı məndə yenə də bir video var ayrıca. Amma orada biraz daha 2 il əvvəl çəkmişəm deyə ilkin olaraq bir bəsit formada danışmışam. Onları da göndərərəm qrupa. İndi burada danışdığım məsələlər belədir ki, ildə mətnin sual tiplərinin məzmunu dərinləşdikcə biz də ona uyğun danışmağa gedirik. Və bunlar belədir ki, siz net olaraq başlıqları yadda saxlasanız, işlədikcə adiləşəcək. Bunlar hər dəfə işlədikcə. Mən yenə konspekt olaraq, qeyd olaraq atacağım sizə. Amma o hədəfin son nəşrini demişəm, bilmirəm. Orada varmı, mətnlər yoxdur, onu yalan deyərəm. Çünki məndəkində yoxdur. İndi siz bir baxarsınız. Amma mən qeydləri qrupunsuz da göndərəcəm, narahat olmayın. İndi üslubiyyata danışacağım onun da qeydlərini. Bunları əzbər öyrənək də inşallah ki. Sual tiplərini hər halda bilmək lazımdır ki, siz onu yəni sizdən tələb eləyəndə nə yazacağınızı bilərsiniz. Amma 2-3 mətindən sonra adiləşəcək bunlar. 2-3 mətindən sonra adiləşəcək. Orada artıq bizim üçün vacib olacaq necə yazım, daha dəqiq yazım. Biz artıq köklənəcəyik onun üzərində. Burada mətn üzərində iş belə bir bölmə var. 200. Orada olacaq onda. Sual tipləri orada olar. Mən bəs evə indi nə verəcəksiniz? İndi fonetikanı öyrənməyəcəyik. Yox, yox. Hələ fonetikaya var. Evə üslubiyyatı verəcəm. Danışım bitirim, deyəcəm sizə tapşırıq. Hələ fonetikaya var. Əvvəl üslubiyyatı öyrənirik. Sonra biraz normalardan danışırıq. Sonra fonetika. Yəni 10-11-lərlə mətn öncəliyimiz ön plandadır. Qrammatika 25 bal verir və qrammatikanın 25 balını götürmək üçün toplumu mükəmməl işlədirsə sizi zəval yoxdur. Bu ancaq buraxılış üçün keçərlidir, ha uşaqlar. Yəni blok üçün yox, bloka gedən uşaqlar, məsəl üçün mən qrupda sizə 50 test deyirəm, 75 test deyirəm buraxılış üçün. Amma blok uşaqları üçün hər dəfə vurğulamayım. Üçlər kimdir burada özləri bilir. TAS tamam, test bölmə bitməlidir. Sizdə testlər artıq olmalıdır. Çünki yəni toplu blok üçün kifayət deyil. Amma buraxılış üçün bəli. İndi bundan savayı bizim topludan savayı sınaqlarımız olacaq. Aylıq sınaqlar, dərs gedişatına quizlərimiz olacaq. Onlar əlavə testlər olacaq. Əsas mətn uşaqlar. 75 balı mətnlə götürürsünüz.
Hə, başlayaq üslublara. Deməli, ümumiyyətlə, üslubdan danışım uşaqlar. Üslub geniş anlayışdır. Üslub geniş anlayışdır. Bax, sənətkarlıqda, memarlıqda, ədəbiyyatda hər kəsin özünə məxsus bir üslubu ola bilər. Amma biz öyrənirik üslubiyyat. Üslubiyyat nədir? Üslubiyyat dilçiliyə aid bir bölmədir. Üslubiyyat iki yerə bölünür. Bir var fərdi üslub, bir də var funksional üslub. Funksional. Bu fərdi üslub ayrı-ayrı fərdlərə məxsus olan üslublardır. Məsəl üçün fərdi üslubda sən deyə bilərsən Mirzə Ələkbər Sabirin öz üslubu var deyə bilərik. Necə ki yuxarıda üslub dedim mi? O ayrı tək-tək öyrənilir. Funksional üsluplar bizim geniş sürətdə öyrəndiklərimizdir və biz əsas testlər də bunlardan işləyirik. Suallarımız da bunun üzərində gedir. Funksional üsluplara daxildir nə? Birincisi daxildir bədii üslub. Bədii üslub. Yəni sənin mətninin biri imtahanda bədii üslubdadır. Bədii mətn nə deməkdir? Nağıl formasında, hekayə formasında əgər siz mətn görürsünüzsə, bilin ki, bu bədii mətndir. Hə, nağıl hekayə ədəbiyyatdansa, demək nə formada olacaq? Bu ya nəzm olacaq, ya da nəsrlə olacaq. Nəzm nədir? Şeir, nizam sözündən de. Yəni şeirdə hər şey bir nizam intizamdan yazılır mı? Nəsr isə misra kimi gedir. Yəni hekayə formasındadırsa nəsir, şeir formasındadırsa nəzm. Məsələn, bəzən uşaqlar bədii mətni görəndə söz tapmır yazmağa. Deyirik ki, onda ay uşaqlar, mətn görürsən hekayədir, hekayə forması yaz ki, mətn nəsr formasında təzahür edir. Mətn nəsr formasında verilmişdir. Yəni bunu da yaza bilərsiniz. O da sizə yəni doğru bir fikir hesab olmayacaq. Getdik indi bunların açar sözlər deyirəm. Hər üslubun özünə məxsus konkret olaraq əzbərlənəcək sözləri var uşaqlar. Və bunlar nədir? Deməli, birinci növbədə bədii üslubda əsas xüsusiyyət budur ki, bədii üslubda olan mətnlərdə olur məcazilik. Hə. Deməli, bədiidə əsas xüsusiyyət məcazi söz poetik funksiyada işlənir. Çünki, yəni məcazi formada işlənir. Məcazi isə orada bir çox mənalılıq var. Sözün çox mənalılığını görə bilərik. Sonra frazeoloji birləşmələrdən burada istifadə olunur. Frazeoloji birləşmə nədir uşaqlar? Qalıb mı yadınızda? Mənim sabit ifadələrlə Bəli, sabit söz birləşmələri dildə hazır şəkildə olur və bu daha çox bədii mətnlərdə siz bunu görə bilərsiniz. Məcazi və çox mənalıq varsa orada bir emosionallıq olacaq. Emosionallıq. Çünki bədii mətnlərdə obraz danışır və emosional formada danışır. Və sonra təkrarlar görə bilərsiniz. Təkrarlar və bədii mətnlərdə bu təkrarlar təkrir adlanır. İndi orada gələcəm. Belə. Və ən əsası bədii mətnlərimizdə biz görürük obrazlılıq hansı ki bizdən daha çox bunu soruşurlar. Obrazlılıq nə deməkdir obrazlılıq? Obrazlılıq deyəndə artıq əvvəllər ilkin anlayış olaraq danışırdıq. Amma indi geniş sürətdə öyrənirik. Elə üçüncü qruplar kimi siz də təsvir ifadə vasitələrini hamı öyrənəcək. Niyə? Ona görə ki, mətndə biz təsvir ifadə vasitələrini tapırıq və tam həmişə açıq sualda verirlər. 5 ballıq sualdan soruşurlar obrazlılığı bizdən. Toplumun mətnlərində də çoxdur, imtahanda da, OTK-da da çoxdur soruşulur. Uşaqlar, obrazlılıq deyəndə nəzərdə tutulur bədii təsvir və bədii ifadə vasitələri. Bədii təsvir ifadə vasitələri. Nədir bədii təsvir vasitəsi? Başqa cür bədii təsvir vasitəsi adlanır. Nigar nə adlanır bədii təsvir vasitəsi? Üçlər bilməlidir. Biz danışmışıq üçlərlə bunu. Figürler derdiler ona. Bədii təsvir vasitələri adlanır mecazlar. Mecazlar. Bədii ifadə vasitələri adlanır sintaktik Grammar. figürlar. Sintaktik figürlar. Figürlar. İndi bunları biz tək-tək öyrənməliyik.
Yazıram indi birinci təsvir vasitələrindən uşaqlar. Təsvir vasitələri deyəndə nə nəzərdə tutulur? Epitet, metafor, təşbeh, metonimiya, metonimiya, sinek doğa və simvol. Bir-bir baxaq bunlara. Deməli, nədən danışırıq biz? Üslubiyyatdan. Üslub neçə cür oldu? Fərdi üslub, funksional üslub. Funksional üslubun növləri hansılar oldu? Bədii üslub, elmi üslub, rəsmi üslub, publisistik üslub, məişət üslubu. Birinci başladıq nədən? Bədii üslubdan. Bədii üslubun əsas xüsusiyyətləri nədir? Məcazi, çox mənalı, frazoloji birləşmələrin olması, emosionallıq, təkrarların işlənməsi və obrazlıq. Burada nə edirik? Obrazlığı xırdalayır. Obrazlıq nə deməkdir? Təsvir ifadə vasitələri deməkdir. O ədəbiyyat nəzəriyyəsində olan təsvir ifadə vasitələri. Niyə ədəbiyyat? Çünki bədii mətnlər axı ədəbiyyat yönümlü olur. Hekayə, nağıl bu formada olur. Obrazlıq nədir? Təsvir ifadə vasitələri. Təsvir vasitələri necə adlanır? Məcazlar. Məcazlara, yəni təsvir vasitələrinə nələr daxildir? Epitet, metafor, təşbeh, metonimiya, sinekdoğa, simvol. Qurtardı. İndi bunları bir-bir gəlin baxaq ki, nə deməkdir. Uşaqlar, epitet başqa cür adlanır bədii təyin. Təyin Azərbaycan dilində bilirsiniz də necə suala cavab verən nümunəyə deyilir. Amma bədii təyin epitet olmağı üçün məcazi olmalıdır. Məsəl üçün, qızıl üzük aldım. Həqiqətən qızıl üzük ola bilər. Bu təyindir, epitet deyil. Onun qızıl ürəyi var, onun qızıl əlləri var. Bu məcazidir. Necə suala cavab verdiyi üçün bu oldu epitet. Aydındır? Yəni necə suala cavab verən məcazi mənalı nümunə. Mətndə işlənəndə buna nə deyəcəksiniz? Epitet. Yəni nədir bu? Təsvir vasitəsi. Və yox nədir bu? Məcaz. Və yox nədir bu? Obrazlıqda deyə bilərsiniz. Aydındır? Metafor Evet. adlanır bədii köçürmə. Yəni köçürmə. Nə deməkdir köçürmə? İnsana aid xüsusiyyət köçürülür təbiətin üzərinə və ya heyvanlara xüsusiyyət köçürülür. Deyirəm göy kişnər, bulud ağlar. Göy kişnər, bulud ağlar kişnəmi ata məxsusdur. Köçürdü buludun üzərinə. Məsələn, buludun ağlamağı insan ağlaya bilər. Yəni yağış yağmağını deyir bulud ağlar bu formada bizə təqdim edir. Metafor adlanır köçürmə. Demək, metafor nə oldu? Köçürmə. Təşbih. Ən çox bizdən lazım olur təsvir vasitələrindən təşbih. Təşbih də bənzətmə deməkdir. Bənzətmə. Əlamət əşya özündən daha qüvvətli bir əşyaya bənzədilirsə, burada olur bənzətmənin qoşması, bənzətmənin əlaməti, bənzədilən, bənzəyən. Məsələn, deyirəm, uşağın yanağı lalə kimi qızarmışdı. Yəni, uşağın yanağı laləyə bənzədildi. Mətnlərdə ən çox siz görürsünüz ki, verilmiş cümləni məsələn üsluba müvafiq genişləndir deyə bilər, üsluba müvafiq təkmilləşdir deyə bilər və yaxud da obrazlıq göstəriciləri ilə zənginləşdir deyə bilər. Belə deyən təqdirdə nə edirsiniz? Məsələn, mən bir dənə adi cümlə deyim sizə. Bugün hava istidir, düzdürmü? Və siz məşğələyə getdiniz. Deyirəm ki, isti havada bugünkü istidə o məşğələyə getdi və o məşğələdən gəldi və s. Bax, bu cümləni, adi bir cümləni necə biz bədiiləşdirə bilərik? Orada istini biz biraz obrazlı etməliyik. Təndir kimi isti havada o məşğələyə getdi. Bax, təndir kimi dedim mi? Burada artıq kimi onu təndirə bənzətdi və istiliyi bildirdi. Və yaxud da əsasən burada sizə köməkçidir, bu kimi. Cümlədə olur və ya sən onun özün fikrini artıra bilirsən. Təşbeh bənzətmədir. Metonimiya ad dəyişmə deməkdir uşaqlar. Ad dəyişmə. Nəyisə demək istəyir, amma əvəzinə başqa bir sözdən istifadə edirsə olur ad dəyişmə.
Məsələn, salon susub deyirəm, ölkə bayram edir deyirəm. Əslində salon susub nə deməkdir? Salonun insanları susub. Ölkə bayram edir. Ölkə necə bayram edə bilər? Ölkənin insanları bayram edə bilər, düzdürmü? O insanların əvəzinə ölkədən istifadə edibsə, bu olur ad dəyişmə, metonimiya. Sinekdoxa da metonimiyanın bir növüdür. Sinekdoxa isə konkret olaraq bir anlayışa görə adlandırılır. Məsələn, Saçlı romanında belə bir obraz var, Ruxarə. Ruxarənin çox gözəl uzun saçları var. Onu əsərdə hamı saçlı deyə çağırır. Əsər deyil, onun adı ilə adlanır. Niyə? Çünki uzun saçları var. Ruxarə demirlər, saçına görə deyirlər. Və yaxud Əhməd Cavadın Səsli Qız poemasında qızın adı Saradır. Gözəl səsi var, o səsi ilə bir ölkəni işğaldan azad edir. Ona görə də Sara yox, səsli qız deyilir. Yəni daşdığı hansısa bir xüsusiyyətə görə adlanırsa, başqa bir adla adlanırsa, bu olur sinekdoxa. Amma ümumiyyətlə ad dəyişilirsə, bu da olur metonimiya. Simvolu bilərsiniz, simvol rahatdır. Məsələn, nə deyim? Səma, tülkü nəyi simvolize edir? Tülkü nə deməkdir? Tümçü hilecarlığı hilecarlığı Hiləgərliyi, bəli. Məsələn, əli, dovşan nəyi simvolize edə bilər? doğuşan zayıflığı Zəif korkusu qorxaqlığı, bəli. Aslan nəyi simvolize edir? Cəsurluğu, qorxmazlığı. Belə, yəni simvol bu yöndədir. Uşaqlar, bura qədər danışdıqlarımdan aydın olmayan. Yaxşı, aydındır demir. Onu mən biraz dayanım, sizi danışdırım. Görək nə qaldı yadda. Enara, mətndə tezis deyəndə biz tezisdə nəyə fikir verməliyik? Nədir tezis? Tezis müddəa, iddia deməkdir. Ay sağ ol. Tezis deyəndə müddəa iddia deməkdir. Planla tezisin fərqi nədir? Məsələn, plan yaz deyir və ya tezis yaz deyir. Plan başlıqlardır, mətindəki başlıqlar. Tezis isə ümumi planda, ümumi mətindəki iddia. Ay sağ ol. Yaxşı. Aytaç, bədii üslub deyəndə bədii üsluba nələr daxil idi? Onun əsas xüsusiyyətləri hansılardır? Bədii üsluba obrazlıq, məcazilik, çox mənalılıq, frazoloji birləşmə, emosionallıq daxildir. Bir də təkrar. Ay sağ ol. Yaxşı. Obrazlıq deyəndə Səma, nə nəzərdə tutulur? Obrazlı Deyir, obrazlıq deyəndə nə nəzərdə tutulur? yəni ki, his, həyəcan ya da ki, poetik təsvir eləmək. Deyir, sən niyə kameran bağlıdır? Tez-tez bağlanır, açılır. Burada Mənim sağ üçün olun. sizin səsiniz gəlir. Bu gün bizim internetimiz mədəlilik dövrü. Ona görə məcburen bağlayıram ki, sizin səsiniz gəlsin. Uşaqlar hamı məni bu formada eşidir. Yox, Mən bizim nə internet deyirəm? bu gün pis vəziyyətdədir. Demək nə oldu obrazlıq? Təsvir ifadə vasitələri. Fidan, təsvir deyəndə nə nəzərdə tutulur? Təsvir deyəndə deməli məcazlar. Ay sağ ol. Məcazlara nələr daxil idi? Məcazlara təşbeh, epitet, sonra metonimiya, metafor, sonra sinekdoxa, sonra nə Nigar, epitet nə idi? Epitet bədii təyin idi. Burada bildiyimiz yəni həqiqi mənada olmur da məcazi mənada olur. Bəli. Günel, təşbeh nə idi? Təşbeh bənzətmə idi müəllimə. Hər hansı bir şeyə aid olana digər bir əşyaya bənzədilməsi. Tutaq ki, onun yanaqları lalə kimi qızarmışdı. Burada yanaqları laləyə bənzədilib. Ay, sağ ol. Yaxşı. Əli, metafor nə idi? Metafor köçürmə. Köçürmədi. Bəs metonimiya nə idi?
Metonimə ad dəyişmə. Ad dəyişmə. Bəs nüktoxana metonimiyanın nə fərqi var idi? Nüktoxana metonimiyanın nə fərqi var idi? Onu bilmədim. Əl-Məmmədova, nə fərqi var idi nüktoxa metonimiya? Mən də yadımda qalmadı mənim. Kim deyim? Abbasova. Metonomiya tamamen ad değişilir ama sınıfta da sadece ya da adı değişmişse yani ne göre adlandırılır? Hususiyetine göre ben adı hususiyetine göre, göre adlandırılır. Yani hansısa bir daşlığı özelliğe göre, saçlarına göre, görünüşüne göre, bacarığına göre, yani bu hususiyetlere göre adlanırsa, ad değişirsə bu artık sınıfta oxadır, bəli. Yaxşı uşaqlar, davam edək. İndi yenə də gələcək. Sumu yeniləmişəm, lövhəni yeni verir. Əvvəl belə deyildi. Ona görə də biraz get-gəl eləyirəm. Hələ tam əlim alışmayıb burada rahat işləməyə. Bu necə yoxlayıq? Bu haradan gəldi? Bax, uşaqlar, demək burada biz danışdıq təsvir vasitələrindən. İndi buradakı ifadə vasitələrindən danışıram. Yəni sintaktik fiqurlardan. Sintaktik fiqurlara nələr daxildir? İfadə vasitələri. Yəni sintaktik fiqurlar vasitələri. Bura daxildir mübaliğə. Bura daxildir. Mübaliğən başqa cür adlanır hiperbola. Keçən illəri meyarda bu söz var idi, hiperbola. Mübaliğə nə deməkdir? Şişirtmə. Bir şey gərəyindən artıq şişirdilirsə, şişirtmə. Bu adlanır mübaliğə. 50 dənə test verirsən abituriyentə, deyir ki, müəllim bir kitab test verib. Şişirdir də vəziyyəti. Bax, o olduğundan, gərəyindən artıq deyəndə şişirtmə, yəni mübaliğə hiperboladır. Bədii mətnlərdə biz onu çox görə bilərik. Bir də var ki, bir şey çox kiçildir. Kiçildəndə isə adlanır litota. Litota nə oldu? Kiçiltmə. Kiçiltmə. İncəlib ənqıl olub iynə dəliyindən keçir. Yəni o qədər incəlib ki, iynənin dəliyindən keçir. Çox kiçiltdi bunu, balacalaşdırdı. Sonra ifadə vasitələrində inversiya. Bəli. Kinayə ola bilər. Təzad ola bilər. Təkrir ola bilər. İnversiya ola bilər. İnversiya. Baxaq. Kinayə nə deməkdir? Bir fikir kinayə ilə deyilir. Məsələn, mən oxuyan uşaq, tənbəl uşağa kinayə ilə deyirəm ki, sən belə davam elə, bu gedişlə gedib universitetə birinci ilə qəbul olacaqsan. Əslində, mən ona kinayə edirəm. Yəni, demək istədiyim fikri fərqli formada təqdim edirəm, kinayə edirəm. Təzad iki cür təzad ola bilər. Təzad biri-birinə qarşı qoyulan fikirdir. Bir antonimlərlə təzad ola bilər. Antonim sözlərlə, gecə, gündüz, səhər, axşam tipli nümunələrlə. Bir də uşaqlar fikrin təzadı ola bilər, fikir təzadı. Fikir təzadı biraz çətindir. Açığı bunu hər uşaq tapa bilmir. Çox diqqətçi uşaqlar, bacarıqlı uşaqlar fikrin təzadını görə bilir. Nəyə görə? Fikrin təzadı mətni bütünlüklə əhatə edir. Bəzən mətnin bir abzasında bir fikir verilir, davamında başqa bir şəkildə bir fikir təqdim olunur ki, bu fikir təzadı olur. Həmişə bunu deyəndə uşaqlara imtahanı yada salıram. May ayında hava o qədər gözəl olur ki, hamı başlayır, qışdan çıxır, gəzmək, istirahət, şölə bayraq, park və s. Yəni təbiətə şölə meyllənir insanlar, hansı ki qışda daha çox evdəyik. Amma imtahana maddə də qəbul olur axı, birinci qəbul. İmtahana gedən uşaqlar elə bir gərginlikdədirlər ki, 2 həftə sonra imtahanları da durmadan oxuyurlar gərgin rejimdə. Deyirlər ki, çöldə cəmaat xoş əhvalda, biz burada gərginlikdə. Yəni, məsələn, bu təzadlı bir vəziyyətdir. Bunun qəlbində qışdır, fırtınadır, həyəcandır, gərginlikdir. Çöldə bahardır, yazdır. Bu fikir təzadıdır.
Bu hadisənin gerçəkliyini sən müəyyən edə bilərsən. Bu və buna bənzəyən fikirləri. Təkrir, uşaqlar, təkrar deməkdir. Bu çox rahatdır. Nəyə görə rahatdır? Bax, normalda biz danışırıq, söhbət edirik, hansısa bir fikri təkrar-təkrar deyirəmizə, bu təkrardır. Amma o təkrar olan söz mətindədirsə, bədii mətindədirsə, da o təkrar yox. Adlanacaq təkrir. Təkrində iki növü var. Anafora, epifora. Anafora sətrin başında təkrardır, epifora sətrin sonunda təkrardır. Yəni, təkrir, anafora və epifora növü var. Bu, A, Latin əlifbasının birinci hərfidir də. Yəni, birinci gəlib təkrar olunanda olur anafora. O, bir də epifora sonunda təkrardır. Təki, elə əlaqələndirib, yadda saxlaya bilərsiniz. İnversiyada cümlədə söz sırasının yer dəyişməsidir. Mən dərs danışıram. Desəm ki, danışıram mən dərs. Bu olacaq inversiya. Cümlədə söz sırasının yer dəyişməsi adlanır inversiya. Belə, demək mən nədən danışırdım bayaqdan? Danışırdım bədii üslubun göstəricilərindən. Bədii üslubun göstəricilərindən biri nə idi? Obrazlıq. Obrazlıq nə deməkdir? Təsvir ifadə vasitələri. Təsvir başqa cür necə adlanır? Məcazlar. İfadə necə adlanır? Sintaktik fiqurlar. Təsvirə nə daxildir? Epitet, təşbeh, metafor, metonimiya, sinekdoxa, simvol. Sintaktik fiqurlara, yəni ifadə vasitələrinə nə daxildir? Mübaliğə, litota, kinaya, təzad, təkrir, inversiya. Belə, bədii üslub bitdi. İndi bura dair kimə aydın olmayan nəsə varsa buyurun. Leyla, buyur. Bəs biz ifadə vasitələrinin sadalayında orada bədii sual da deyirdik, yoxsa yox? Bədii sual, bəli, retorik sual, bəli. Bir var adi sual, bir də var bədii sual. Sual odur ki, deyirəm, danışıqlarım sizə aydındır. Mən əslində sizdən cavab istəyirəm ki, bəli və ya xeyir. Xeyirsə təkrar nə aydın deyil, izah edin. Amma bir də var ki, cavab tələb etmir. Bu daha çox şeirlərdə, əsərlərdə olur. Mikail Müşfiq Həyat Sevgisi şeirində Osiyyətdə repressiya olunub. 35-ci ildə yazır, deyir, ah, mən bugündən günə gözəlləşən işıqlı dünyada necə əl çəkim? Sual. Bu yerlə əlləşən, göylə çarpışan, dostdan aşinada necə əl çəkim? Sual. Amma cavab tələb etmir. Çünki artıq təziblər, təqiblər onu narahat edirdi. Aqibət yavaş-yavaş ona bəlli idi ki, 2 il sonra artıq repressiya gəlirdi. Yəni, o narahatçılığını bədii sualla ifadə edir. Bədii nümunədə cavab tələb etməyən sual adlanır bədii sual. Bədii sual başqa cür ritorik sual da adlanır. Ritorik sual nə deməkdir? Bədii sual. Bədii sualın adi sualda nə fərqi var? Cavab tələb etmir. Cavabı yoxdur. Aydındır uşaqlar. Bədii üslubu bitirdik. Keçək növbəti üsluba. Amma bir dənə də bədii üslubu biraz da danışım, soruşum. Kimdən soruşum? Heç ki danışmayanlar. Səma, obrazlıq deyəndə obrazlığa nələr daxil oldu? Yeni yadımdan çıxdı. Yeni yadımdan çıxdı. Yaxşı. Təkrarlayaq, yadında qalan inşallah. Oxsam qalacaqmın. Belə şifahi yadımda qalmıcaq. Mən görürəm, orada bəzi uşaqlar mən danışdıqca qeyd elədik ki, onlar həm də qeyd edirlər. Yazmaq ən gözəl vasitədir. Yazmaq yaddaşın, göz yaddaşına da böyük kömək olur. Yəni, onsuz da konspekt olaraq atacağım, təkrar videonu da yerləşdirməyə çalışacağım ki, sizin üçün rahat olsun, kitabdan da oxuyacaqsınız. Amma bir də yazanda əllə yazır da bunu, onda da yadda qalır. Onda da. Elnara, təsvir fayda vasitələri necə oldu? Bədii təsvir vasitələri epitet, təşbeh, metafor, metonimiya, simvol, sinekdoxa bunlar daxil idi. Bədii ifadə vasitələrinə isə təkrir, inversiya, bədii sual. Yaxşı. Günlər, biz ifadə vasitələrini sizinlə danışaq, nə demək olduğunu bir-bir. Bədii ifadə vasitələri biraz mənim o qədər yadımda qalmadı. Yəni oxuyan. Yaxşı, mən soruşum siz necə cavab deyirsiniz? Məsələn, mübaliğə nə idi? Mübaliğə şişirtmə. Yəni kiçiltmə nə idi? Litota. Litota idi. Mübaliğəyə başqa cür nə deyirdilər? Hiperbola. Hiperbola, bəli. Təkrir neçə növü var idi? Təkrir 2 idi də.
Anafor, epifora. Anafora, Bəli, epifora. bəli. Əvvəldə təkrir anafora, sonda təkrir epifora. Bəli, yaxşı. Bəs təzad neçə cür ola bilərdi? Bədii təzad dediniz. Bir də Bəli. antonimlərlə. Antonimlərlə təzad, bir də fikrin təzadı ola bilər. Fikrin təzadı, Bəli, bəli. fikrin təzadı. Ritorik sual nə deməkdir? Bədii sual. Yəni, o nə deməkdir? Adi sualdan nə fərq var onun? Cavab tələb olmayan sual. Cavab tələb olmayan sual, bəli. Bir sual ver, bir cümlə var, altında sual işarəsi var, amma cavab tələb olunmur, bəli. Buna deyirik ritorik sual. Belə uşaqlar, heç nə. Yəni, dərsdə bunları dedikcə, evdə oxuyanda bir-iki dəfə də oxuyandan sonra tam... Bəli, tam rahat, aydın olacaq və yadınızda da qalacaq. Sadəcə dərsdə təkrar-təkrar danışanda rahat olur. Deməli, biz nədən danışırıq? Biz danışırıq funksional üsluplardan, bədiydən. Bədiyini bitirdik. Ən ağrı bitdi. O birlər asandır. Getdi indi bədiydən sonra növbəti üsluplar publisistik üslub. Publisistik. Bu qələm nə yaxşı? Bayaqdan dəyişmirəm. Publisistik üslub. Publisistik üslub nə deməkdir? Radionun, televiziyanın, mətbuatın, hətta müasir dövrdə sosial şəbəkələrin, yəni sosial medianın dili publisistik üslubdur. Publisistik üslub, yəni mətnimizin biri bədiidirsə, biri publisistikdə olacaq uşaqlar. Burada sizin açar sözünüz məlumat vericidir. Məlumat verici mətn olmalıdır. Bax, nə haqqında? Hansısa kəşf haqqında, hansısa tarixi şəxsiyyət, hansısa döyüş, hansısa məkan, hansısa idmançı, aktyor, kəşf, elmi kəşf, nəyisə haqqında məlumat verirsən, bu olur publisistik mətn. Və bu vacib. Publisistik üslub məlumat verdiyi üçün, radionun, televiziyanın dili olduğu üçün publisistik üslub deməli kütləyə xitab edir. Onda açar sözlərimiz nədir? Kütləvi olmalıdır. Sonra, əgər kütləvidirsə, yəni kütləyə uyğun danışırsa, mütləq burada nə olmalıdır? Kütləyə aydın danışmaq lazımdır. Aydınlıq olmalıdır. Aydınlıqla bərabər mütləq anlaşıqlı olmalıdır. Və əgər aydın anlaşıqlı danışırsa, mütləq ki, bir təsirli olmalıdır. Təsirli. Yəni, publisistik üslubu düşünün bir televiziyanın aparıcısı kimi. O çıxıb televiziyada xəbərlərin aparıcısı necə danışmalıdır? Aydın danışın, çünki böyük bir kütləyə xitab edir, təsirlənir. Bir də analitik şərh var burada. Analitik şərh nə deməkdir? Analitik şərh birbaşa şərh deməkdir. Yəni, biri var şərh etmə, izah etmə yəni. Bu, elmiyə aiddir. Bir də var analitik şərh, analitik publisistik aiddir. Analitik birbaşa şərh. Məsələn, müxbir gedir hadisənin yerindən birbaşa şərh edir ha. Bu, analitik şərhdir. Ona görə də analitik şərh aid publisistikə. Şərh etmə, izah deməkdir. İzahı da, məsələn, müəllim izah edir, şərh edir. O, elmiyə aiddir. Publisistik üslub üç yerə bölünür uşaqlar. Bədi publisistik, elmi publisistik və rəsmi publisistik. Mən də bunlara qayıdacağım. İlkin olaraq publisistiki bildik. Üslubları bitirəndən sonra da sizə mən mətnlərin hansı formada sualını görə bilərik, onu qeyd edəcəm. Deməli, publisistikdən sonra növbəti üslub olacaq elmi üslub. Elmi üslub nə deməkdir? Elmi üslub ayrı-ayrı elm sahələrinə aid olan dildir. Elmi üslubda əsasən istifadə olunur terminlərdən, çünki elmi sahələrinə aid əsas nə göstərilir? Termin. Əgər termin varsa elmi üslubda, o zaman terminlər terminoloji funksiyadadır. Yəni, sözlər ya terminoloji funksiyadadır, ya terminlər üstünü təşkil edir, bu formada deyirsən. Əgər mən elmdən danışıramsa, əgər mən terminlən danışıramsa, onda bunun açarları belə olmalıdır. Mütləq surətdə deyilən fikirlər ardıcıl olmalıdır. Dəqiq olmalıdır. Konkret olmalıdır. Konkret, yəni ardıcıllıq, dəqiqlik, konkretlik və mütləq bir məntiq olmalıdır. Məntiq. Yəni, məntiqlik olmalıdır. Tutam ki, mən üslubdan danışıram, durub burada mütləqənə xəbərin uzlaşmasını sizdən soruşsam, mən biraz məntiqsiz sual vermiş olaram. Çünki mən indi ondan danışmıram axı və yaxud da artıcılığı pozmuş ola bilərəm. Sonra uşaqlar, termin olur, yəni termin sıxlığı da deyə bilərsiniz. Bir də diaqramlar ola bilər, sxemlər ola bilər. Çünki elmi üslubda daha çox bunlardan istifadə olunur. Əgər... Mən bayaqdan danışıram, artıq bir saata yaxın, düzdürmü?
Və danışdığım cümlələrin çoxu bəlkə də mürəkkəb cümlədir. Çünki uzun-uzun danışırıq. Mürəkkəb cümlə. Deməli, mürəkkəb cümlə hara aiddir? Elmi üsluba aiddir. Elmi mətnlər bizə müqayisə üçün təqdim olunur. Kiçik bir mətn verilir, deyir ki, elmi mətni müəyyən edir. İndi burada bir məsələ var. Mən burada qeyd etmişəm, publisistikdə elmi publisistik, bədii publisistik və elmi qeyd etmişəm. İndi bunun fərqini deyim sizə. Bədii və bədii publisistikin fərqi ondan ibarətdir ki, məsələn, hansısa bir mətn verir, mətnin altında yazır Cəlil Məmmədquluzadənin Danabaş kəndinin əhvalatları. O, niyyət olaraq bədiidir. Amma hansısa sosial mediada, hansısa qəzetdə və yaxud televiziyada sən həmən o Cəlil Məmmədquluzadənin mətnini eşitsən, oxusan, görsən, onun televiziyada görməyin olacaq publisistik tərəfi, içi bədii daxil olacaq onun bədii tərəfi. Və yaxud da elmi. Tutam ki, televiziyada koronavirus vaxtında elmi konferanslar keçirdi, brifinglər olurdu, düzdür mü? O brifinglərin mətninin yarısını heç biz başa düşmürdük. Orada həkimlər çıxırdı, tibbi terminlərlə danışırdılar. Onun televiziyada olma hissəsi publisistikdir. Amma onların danışdıqları mətin. Bu elmidir. Və yaxud da, indi maraq dairələri fərqlidir də, publisistik üslub müxtəlif mövqe maraqları əks elətdirir. Və bu, önəmli cümlədir. Qeyd etməmişəm, yadda saxlayın. Müxtəlif mövqe maraqları əks etdirir. Nə deməkdir? Mənim üçün maraqlıdır tutalım ki, elmi səhifələr, onun üçün maraqlıdır idman səhifələri, digəri üçün maraqlıdır, məsələn, ümumiyyətlə, günlük hadisələrlə bağlı səhifələr. Yəni, maraq dairələri fərqlidir. Hamı sosial mediyadan, hamı televiziyadan, qəzetdən, radiodan fərqli-fərqli maraqlar üçün istifadə edir. Düzdür? O zaman, əgər mənim daha çox oxuduğum və yaxud izlədiyim elmi verilişlərdirsə, bu olacaq onun elmi tərəfi, televiziya və yaxud radio və yaxud da jurnal, sosial mediyadırsa, olacaq publisistik tərəfi. Bunları da belə ayırt edəcək. Ən çox problemi yaşayırıq harda? Deyirəm ki, şuralar, mətninizin biri publisistikdir, birinki publisistikdir. Bəzən sizə elmi publisistik mətin verirlər. Uşaqlar deyir ki, yox, bizim mətnimiz müəllim elmidir. Yox, elmi mətinlə elmi publisistik mətnin dilində orada fərqlənir ki, elmi mətnin termin sıxlığı çoxdur, həddən artıq çoxdur. Amma publisistikdə bir dənə termin varsa, məsəl üçün, 4 dənə anlaşıqlı ifadə var. 4 dənə informativ, yəni aydın, başa düşülən ifadə var. Fərq budur. Oradakı sözlərin ağırlığına baxacaqsınız. Termin çoxdur, yoxsa azdır? Anlaşıqlı ifadə nə qədərdir? Elmi üslubdan sonra gəlir növbəti üslub, uşaqlar. Rəsmi işgüzar üslub, rəsmi adından görsəndiyi kimi rəsmi nümayəndələrin dilidir, dövlət dairələrində istifadə olunan sənədlərin dilidir, nazirlərin, prezidentlərin çıxışları rəsmi üslubdur və yaxud da konstitusiyadan maddələr rəsmi üslubdur. Bunlar bizdə rəsmi üslubda verilir. Daha çox feilin əmr formasını siz burada görürsünüz. İndi publisistiklə oxşayıb, bəzən də orada qarışdırırıq. Rəsmi işgüzar üslubun dili rəsmi olduğu üçün standart forması var. Məsəl üçün, işgüzar dedinmi? İşgüzar sənədlər var. Tərcüməyhal, ərizə. Məncə, hamınız bir ərizə yazmışsınız. Bir dəfə də olsa bir tərcüməyhal yazmışsınız. Düzdür? Yəni, sənə desəm ki, Nihat, al bir dənə ərizə yaz, təxmini biləcəksən də necə yazmaq lazım? Çünki o standart forması var. Mən də ərizə yazsam, sən də ərizə yazsan, Nihat, eyni yazırıq, düzdür mü? Falan kəsə, falan kəsə ərizə yazıb sizdən xahiş edirəm, nə isə. Çünki bunun standart forması var, çünki rəsmi sənədin standartı var. Uşaqlar, burada fərdi nitq ünsürləri, fərdi nitq ünsürləri ixıslayıram. Yol verilməz, ola bilməz. Bilmirəm, fikir vermişsin yoxsa yox. Bir də gör, televiziyada deyir, prezident filan ölkənin təbrik məktubu göndərdi, nə biləyim, mübarək məktubu göndərdi, nəsə. Bunların mətni bir-birinə bənziyir. Bizim ölkəmiz başqa ölkəyə təbrik məktubu göndərində, baxırsan ki, orada ancaq şəxslərin adı dəyişir. Mətnin içi eynidir, yaxındır. Çünki standart formadadır. Burada fərdlərin istəkləri üzrə yazılmır. Elə ona görə də çox mənalıq olmaz. Məcazilik olmaz. Əsasən, standart formada olmalıdır. Və bir də, mən dedim ki, obrazlıq olmaz, o zaman orada təsvir fayda vasitələri də olmaz. Belə.
Bunlar yol verilməzdir. Yəni necə ki elmidə biz dedik ki dəqiq olmalıdır, dəqiq həm də rəsmi olmalıdır. Necə ki fərdin itkin sürülərinə yol verilə bilmir, o zaman burada digər üslublardan mütləq vurguladığımız xüsusiyyətlərə yol verilə bilmir. Bir dənə burada arxaik leksika fikrini yazdım inşallah. Arxaik leksika qorunub saxlanılır. Arxaik köhnə deməkdir, arxaizm köhnə deməkdir. Leksika söz deməkdir. Yəni, dilə məxsus ən qədim sözlər, ifadələr rəsmi sözlərdə qoruna bilər. İlk baxışda məntiqli gəlmir. Niyə? Elə bilir ki, bədii mətnlərdə görə bilərik. Amma arxaik leksika rəsmi sənədlərin birində qorunub saxlanılır. Məsələn, 16-cı əsrdə Şah İsmayıl Xətai Azərbaycan dövlət dili elan olsun deyə bir fərman imzalayanda o dövrün sözlərindən istifadə edir. İndi biz gedib həmin sənədə baxsaq, sözlər hələ də oradadır. Dəyişilməyib. Çünki olduğu kimi sənəd rəsmi dövlət dairəsində bizim dövrümüzə gəlib çatıb. Bu o deməkdir. Yəni, bir də deyirəm, bu mürəkkəb cümlə harada oldu? Elmi də oldu. Arxaik leksika harada oldu? Rəsmi də oldu. Sonra analitik şərh harada oldu? Publisistikdə. Və şərh etmə harada oldu? Onu yazmamışam, amma şifahi demişəm. Şərh etmə. Testdə görəcəksiniz amma. Elmi də oldu. Bunlar bir-birlərinə yaxındır, qarışdırmaya. Heç nə, sonuncu üslubdayıq. Sonuncu üslubda adlanır məişət üslubu. Məişət üslubu uşaqlar, məişət üslubunun məişətdən gəldiyi üçün xalq məişət dilinin yontalanıb o üslub səviyyəsinə çıxan bir forması olduğu üçün məişət üslubu sərbəst formada olur. Sərbəst. Sərbəst isə mütləq ki, bu bir təbii olacaq. Dil təbiidir. Bir də dialekt üstü nitq forması. Dialekt üstü nitq forması nə deməkdir? Yəni, məişətdə hər kəs bir bölgədəndir və orada fərqli-fərqli dialektlərdən istifadə oluna bilər. Ləhcələrdən istifadə oluna bilər. Bircə şey qeyd edirəm, altını qırmızı ilə çizərək, varvarizmlər, vulqarizmlər məişət üslubunda olmaz. Niyə olmaz? Varvarizm, vulqarizm nə deməkdir? Söyüşlər, kobud ifadələr. Varvarizm, vulqarizm. Bunlar, uşaqlar, ikslıyıra, məişətdə olmaz. Nəyə görə? Bunların işləndiyi xalq məişət dilidir. Xalq məişət dili. Baxın, xalq məişət dili yontalanıb, gəlib olub məişət üslubu. Vulqarizm, varvarizmlə üslubda yol verilmir. Məsələn, iki şəxs küçədə dalaşır və yaxud kobud ifadələrdən istifadə edirsə, bu onların xalq məişət dilidir, üslub deyil. Vulqarizmlər, varvarizmlər bədii üslubda ola bilər, üslub baxımından. Niyə? Çünki üslubda, orada obrazın dilində bunlardan istifadə oluna bilər. Üsluplar belə. İndi sən üsluplardan mətnini necə görəcəksin sual? Əsas mətnin bədiidir, publisistikdir. Deyəcək ki, bunların mətnin üslubunu müəyyən elə və xüsusiyyətlərini yaz. Xüsusiyyətlərini yazanda bədiini yazıb, mənim burada sadaladığım bütün aşağı sözləri ora köçürməyə ehtiyac yoxdur. Onda səhv olacaq. Hansı mətndə özünü göstərirsə, onu yazmaq lazımdır. Birbaşa onu götürüb yazmaq lazımdır. Yaxud da üslubların oxşar cəhətlərini soruşur. Bunu tövsiyə edirəm ki, qeyd edəsiniz. Bütün məqamlar üçün oxşar olan üslubu xüsusiyyətlər var uşaqlar. Məsəl üçün, mətnin sənin publisistikdir. Bir dənə də sualın şərtində elmi bir mətn verib. Deyir ki, bu iki mətnin oxşar xüsusiyyətlərini qeyd edin. Bəli, oxşar olaraq informativ sözlərdən istifadə olunubsa, yaza bilərsən. Orada nə ortaqdır, yaza bilərsən. Bir də var ki, mən sizə həmişə doğru ola biləcək fikirləri deyirəm hər zaman üçün. Nədir bu? Funksional üsluplara aiddir. Funksional üsluplara aiddir. İki, sonra ədəbi dil nümunəsidir. Nümunəsi, ədəbi dil nümunəsidir. Üç, dil vasitələrindən məqsəd yönlü istifadə olunur. Dil vasitələrindən məqsəd yönlü istifadə olunur. Sonra üçünü yadda saxlasanız kifayətdir. Yəni, ortaq fikir üçün həmişə bu doğrudur. Bütün funksiyalar üsluba aid mətnlər, istəyir elmi olsun, istəyir məişət olsun, istəyir rəsmi, nə verir, versin, fərqi yoxdur. Oxşar cəhət istəyirsə, əgər oxşar tapa bilmirsənsə,
Bu üç fikirdən ikisini, birini yazdın, sənə bal gələcək. Həmişə ortaq fikirdir. Hə, amma bir də var ki, net olaraq ortaq orada özünü hansı xüsusiyyəti göstərir, onu da yazmaq lazımdır. Amma bəzən bu bizə bal verdiyi üçün bu da köməyimizə gəlir. Belə uşaqlar, sizin ev tapşırığınız olacaq üst ubiyat. Kimin ikinci sinif toplusundan yazacaqsa 50 dənə test. İzahlı lüğətdən öyrənəcəksiniz 2 səhifə 5-ci sinifdən. Gələn dərs bunları soruşacağım sizdən. Bura qədər danışdıqlarımdan. Ev tapşırığını bir deyə bilərsiniz məni. Hə, deyəcəm. Bu qrupdan kimə bu qrupdan kimə demişdim uşaqlar, mənə kömək eləyin bu tapşırıqları deyəndə, qrupa periyyət yaxında. Hə. Sən idin, Leyla? Hə. Qeyd elədin tapşırığı. Hə, zəhmət olmasa qrupa qeyd eləyərsən. İndi səhifəsinə baxıb. Lüğəti də göndərəcəm, qeydlər də göndərin. Bir də nəsə unutsam. Hə, belə uşaqlar, indi ola bilsin ki, məsələn, bugün mən danışdım, siz dinlədiniz. Çox dinləyəndə yorucu ola bilir, nəyisə qarışdırmış ola bilərsiniz. Amma dərsi oxuyanda və işlədikcə dediklərim yadınıza düşəcək və o zaman ümid edirəm ki, hər şey daha rahat olacaq. Belə, bu üsluplar arasında da bir şey deyim, ən gec yaranan üslub məişət üslubudur. Niyə məişət? Xalq məişət dili həmişə olub, o heç. Amma məişət üslubu gec yaranıb. Ona görə ki, o xalq məişət dili yontalanıb, yəni üslub səviyyəsində ən gec çatıb ona görə. Və birinci olaraq bədii üslubu götürürük. Bədii üslub. Kütləviliyi baxımından da, məsələn, məişət üslubu ən kütləvidir. Ən çox istifadə olunandı. Deməli, ən gec yaranan bədiidir. Ən kütləvi üslub da bədiidir. Ən qədim deyəndə də bədiini götürəcəksiniz. Təbii ki, bizim məqsədimiz buraxılışın mətnlərinin üslublarıdırsa, durub sizdən elə bir nəzəri sual soruşulmayacaq. Amma testdə görsən, ümumiyyətlə onu qeyd edə bilərsən. Hə, sonra... Məncə bir şey qalmadı, hamısını vurguladım. Qalan məsələlər də. Biz bu açar sözləri əzbərləməliyik. Qaldı bizim mətn üzərində bunları tətbiq etməyimiz. O da inşallah növbəti dərslərdən olacaq. Yəni mən sizə ev tapşırığı mətn hələ ki demirəm. Gələn dərs sadəcə üslubu öyrənəcəksiniz, lüğət öyrənəcəksiniz. Bir də testlərini yazacaqsınız. Qutardı. İndi bizim bir 15 dəqiqəmiz var. Mən sizə bir dənə test göndərəcəm qrupa. Onu yazıb hamı mənim dəftərini çəkib atır.